Salam. Xoş. Özünüzü təqdim edin. Kərimov Turab Vaqif oğlu. Turab. Bəli. Hə. Buyurun Turab qardaş, bu sizin qardaşınızdan, qardaşınız oğlundan söhbət elədik, çəkiliş apardıq, çox dəhşətli şeylər danışdılar. Açığı inanırsınız, mən istəyirdim ki, hətta bu çəkilişi saxlayan özümü artıq normal həqiqətən də hiss eləmirəm. Bizi dəvət elədi bura, biz gəldik, mən heç gözləmirdim bu dərəcədə dəhşətli hadisələr, bax, bu tərtər cinayəti ilə bağlı dəhşətli hadisələr danışsınlar. Buyur, sən nə bilirsən, eşitdiyimə görə sən də zərər çəkənsən, sərbəst, sakit, həyəcanlanmadan, biraz da yüksək səslə xahiş edirəm, buyurun danış, buyurun. İlham əlim, bu hadisə elə bir hadisədir ki, bu yaşadıqca adama xəyalət verən bir şey. Yəni, o qədər gurur sındırıcı, o qədər insan mənəviyyətinə, insan psixologiyasına təsir edən hərəkətlər, işgəncələr, hadisələrlə qarşılaşmışıq ki, odur. Yəni, bugün də heç mən belə bir mühüm bir məsələ olmasa bilə, əlamətlər gün olmasa, heç mən bu qardaşımla bu dəqiqədə elə bir şəraitdə qarşılaşmışam ki, orada bugün onunla üz-üzə gələ bilmirəm. Yəni, bir-birimizin yanında bir-birimizi o qədər ana, ata deyincə, Allah deyincə qışqırana qədər biz o qədər vuruf, o qədər işgəncələr, o qədər toka, nə bilim, şilanka, nə bilim, trosa, şunura məruz qovlar ki, adam orada həyatı yadından silinir. Turab bəy, harada xidmət edirdiniz siz? Mən həmin burdan aparılan vaxtı 701-də xidmət edəmişəm. 701 sadə hərbi. Hərbi komandiri kimi? Hərbi komandiri onda Əflatun idi. Biz oradan aparılan, mən elə qayıdıb gələndə də oradan qayıdıb gəldim. Əflatun oradan əyidim. Nurəliyev. Nurəliyev deyəsən. Nurəliyev. Əflatun. Nurəliyev, mən deyəndə Nur Məmmədəm. Nurəliyev deyəsən Əflatun. Ondan sonra biz getdik ora gələndən sonra Fikrət idi, Abdullah Fikrət idi. Abdullah Fikrət idi, o bu hadisələrdən sonra... Aydın, başlayaq, əvvəldən başlayaq. Sən harada xidmət edirdin və ayın tarixində, içədə, tarix yəni hansı vaxta səni gəldilər, kimlər hara apardılar? May ayın 6-sı axşam idi. İşdən evə getmişdik, biz xidmətdən buraxmışdılar istirahətə evə. Qəfildən zəng gəldi ki, bəs toplanışdı gəlin. Saat haradasa 12 olardı. Gəldim mən bölməmə, gördüm toplanışda dağılıbdı, biraz gec gəlib çıxmışdım mən. Toplanışda o burada hərbi istəyə, bir dənə mənim qardaşım üçün verirlərmiş. Ki, qardaşımı götürsünlər, aparsınlar ora, həmən o cəza çəkmə məntəqəsi deyim, işgəncə məntəqəsi deyim, bax, həmən hadisə törəmək. Qardaşın kim yəni? Kərimov Müqəddinin. Müqəddin? Bəli, gəldim, dedilər ki, qardaşımı buradan allatdılar, apardılar, amma ora apardılar. Yalandan dedilər, usta lazımdır, nə bilmə lazımdır. Bu müddətdən artıq hərbi qulluqçu idi. Biraz sənətkarlıq əlindən gəlirdi bunu, tikinti, söküntü belə. Sən üstən nə idi bə? Mən gizir idim. O şun dedilər belə-belə. Bəs axşam da qazarın palajinə veriblər ki, heç kimsələ getməsin, ola bilsin ki, təzədən oradan kimisə çağırdıqca tapmaq çətin olmasın ki, aparsınlar orada. Bu ünvanı, mən çox narahat oldum ki, mənim qardaşımın nə kimi, nə adına, nə deyib aparmaq fikrinə düşürlər də, bunlar nə bununla, nə törədib ki. Belə bir şeyin qənaətə gəlirdim ki, bəlkə də buna deyərlər ki, sən orada tankist olubsan, siz orada gecə gündüz növbədədiniz, tiçasla, ərazini qoruyurdunuz. Siz olduğunuz müddətdə nətər burdan adam keçib, sən bunu görmüşsünüz də. Mən papımın bir dənə burasını fikirləşirdim. Amma bilirdim ki, mənə də aparacaqlar bunu da ancaq. Mənim qardaşımıza bunu aparıblarsa, bilirik də, biz həm Azərbaycanı, həm ordunu tanıyırıq. Sabah açıldı, saat haradasa gün ortadan sonra 4-5 olardı, ayın 7-si günü. Ayın 7-si günü gəldilər ki, hərbistə komandiri səni çağırır. Getdim ki, MTO briqadadır, Fuad var idi, Mirzəyev Fuad idi deyəsən, səhv edəmirəm sən.
YMT briqadadır, komandirdir. Gəldim, məruz elədim. Dedi ki, Kərimov, üstündə nəyin varsa telefonunuzu adın. Təhvil ver, gedək qardaşının aparıb var ora. Ora gedənlərin, yaxınlarının hamısı gəlir, gedir izahat verib, qayıdıb gəlirlər də. Sənin qardaşın oradadır, gedib izahat verib gəlməlisən. Dedim, aynə komandir, nə, ora gedəndən sonra nə qayıtmaq, ora gedən qayıdırmıyız. Amma bizim hər birisi də komandiri. Məsəl üçün, 157-dəki komandir kimi, o şərəfsiz Vüsal Ələsgərov kimi komandir döyüldü. Onlar birinci bizi kimi çağırıb orada öz hərbisələrində döyürlərmiş, işgəncə verirlərmiş, təqqir edirlərmiş, sonra aparırlarmış. Oradan gələnlər hamı izah edirdi də, biz danışırdıq bir-birimizə. Amma bizim hərbisədə elə döyüldü. Gəldi insan kimi, onun özü hər zaman mənə acıyırdı da. Bilirdi ki, mən bu işlə əlaqəli heç xəbərim yoxdur. Mənim ora getməyim bilirdi ki, haqsızlıqdır. Dedi ki, bəs get, izahat ver, gəl. Telefonumu mən çartım, münasibətim olan oğlan vardı, ona verdim. Dedim ki, evə denən ki, narahat olmasın, mən təlimə gedirəm. Getdim, getdim, çatdım. Mən apardılar, ora öz yuxarıda xidmət elədiyim iş yoldaşım vardı, MTO-ydu, Ramin. Xəllov Ramin oydu, bir də Pevorəs vardı, İdris, bir də MTO Birqada. Oturdular, o Nivada mən qoydular. Yedib ora düşəndə gördüm ki, məndən başqa maşını da Bazımoğlu da gətiriblər. Bir hərbi istədən getmişik. Kim Bazımoğlu ki? Ağamədov Niyamədin, o da burada. Getdi ora düşdük, bir də bir oranın emblemi vardı. Girəndə maşınların altını zadını yoxlayırdılar, buraxırdılar içəri. Ya bu maşınlarda nəsə təhlükə gələr də. Belə orada dayananda dedilər ki, bir 15 dəqiqə dayanaq, deyəsən söhbətin üstü açılıb, bir polkovnik var, işlərin hamısı deyəsən bulunuqdur, deyəsən Allaha şükür, hamın qaytaracaq var. Nə xəbər gəldi, gəlmədi, onu heç mən bilmədim. Təzdən apardı ki, 15 dəqiqə, 10 dəqiqə dayandı orada, adatdılar içəri. İçəri adadanda mən gördüm ki, bir qıraqdan skamika kimi var, oturuslar orada, böyük rütbəlilər idi, general da orada gördüm, Hikmət Həsənov. Hələ gözü açıq, 703-ün köhnə bir qadın iştəbi olan Marquşavanda 3 mərtəbədir, 2 mərtəbədir bina var. Çayın qırağında. Birinci korpusun komandı. Bəli, o da oradaydı. Ondan da vəzifəli adamlar. Ayın neçəsiydi? Ayın 7-si gün. Aha, ayın 7-si. Möhkəm də bir yağış yağdı həmən axşam üstü. Saat arası 7 zad, bax bu radələr olardı. Elə gəldi, mən düşürdü maşınla, mən elə addımladım o binanın giriş qapısına tərəf. Gördüm ki, foya kimi yerdi, əskərlərin başı zelyonkalı, melyonkalı, hamısı paltar, cırıq, lüt eləsi var burdan oraya. Eləsi var, şalvarın bir qısı var, bir qısı yox. Bağın da olsun Allah. Baş göz, cırıq-cırıq çöməldiflər belə qıraqdan. Amma gözlər zadlar bağlı öldü olan. Girdim içəri, gördüm bir də elə bir zəif kimi bir oğlandı, maskalı zatdı. Gəldim, dedi, sən kimsən? Dedim, mən Gizir Kərimov. Dedi, sən Kərimov, bu qədərin qardaşsan, ləmi? Görən kimi bizim oxşarımız var. Dedim, hə. Bəs sən bilirsən mi, sən qardaşın nələr eləyib, nə qarıb, nəyib? Dedim, nə qara bilər ki, mənim qardaşım heç nə eləyə bilməz. Sən sahilə gərsən, bilirsən mi, nə bilir? Bu, mənim qol boyun tutdu belə. Danışa-danışa mənə güc gəlmək istədi. Boşum biraz ora-bura, sonra mənim gördü ki, tam güc gələ bilmir. Mədəmə bir yumruq vurdu, mən hazır idim, bilirdim o mənə vurardı, ona görə özüm bərk tutmuşdum. Ona dedim ki, sən mən bir də vursan, anında olsun Allah, sən burada sürüyərəm. Bununla belə dittələşənə qədər oradan üç dənəsi gəldi. Hələ mənim gözüm başım açıq idi. Onlar gələn kimi bu mənə tez bıraxdı ki, özü utanmamasın da, mənə yıxa bilmədiyinə görə biraz utandı. Ki, deyəcəklər ki, buna gəlir. Oşun gəldilər, çatan ki, mənə bu kimdir? Soruşlar, Gizir Kərimov, müqəddin qardaşı, 3-4 nəfər, hamısı da ay balasını oxşuyurlar. O, bu sütçü, bu zəif idi. Qaldırdılar mənə çırpdılar yerə, əlimi bağladılar. Sən danış nə bilirsən, qardaşınla, özünlə bağlı, özə sənin qardaşın mahi edir, bunlar qardaşın oğlu mahi edir, sən gizirsən, oşun bunları sən idarə edirsən, başçı sənsən.
Dədən yaxşı, nənən yaxşı, əlimi bağlayam. Mən 3 dəfə nətər döydülər, sanda olsun Allaha, əlimi ayağımı bağladıqları şey qırılırdı. Mən onu qırıb kimlənsə dalaşmaq istəmirdim. Mən elə döyürdülər ki, mən qıvrılırdım, o istər-istəməz qırılırdı əlimdə. Bu ağrılardan? Bəli. İki yerimdən toka bağlamışdılar, onların izləri bu dəqiqədə durur. Bax, biri bu ayağımın üstündədir, tok çapıbdır buranın. Bir ayağımdan batinkanı çıxartmışdılar, corabı çıxartmışdılar, bir ayağımda batinka dururdu. Toku bağlamaq üçün çıxartmışdılar. Bir də bu əlimin bax burasına bağlamışdılar. Hər ikisinin ucunu ilə bax, ikinci ucunu açıq çapırlar. Ağzımın qıraqları hamısı, bax o toku belə vuranda o çırt yanıq kimi şey var. Qıraqları hamısı yaraydı. Ağzım üzr istəyirəm, bədənin cürbəcür nahiyələri. Xoşun... Xayana cinsiyyət olanı... Bəli, toxundururlar. Ha, toxundururlar. Özə mütəmadi, tez-tez. Nəsə danışsan, qarda, çobanı tanıysam da, dedim, çoban, hə, dedim, kəndimizdə tanıram, bir nəfərdir, hər adamdan 10 manat alır, mal aparır o tarmağa. Yox, ey, obrisi çoban, ay, hası çoban. Qardaşın bilir, qardaşınla işləyən çoban. Ləm, dör, bir, dör sorsur, dör sorsur. Əbə, sən qardaşını Erməniyə əskər apar, deyirəm, o mənim dədəmlə bir qardaşımdırsa, mənim qardaşım elə şey elə bilməz. Xoşum, orada döylənlərin barəsində hamı sizə deyir, sizin məlumatınız var. Onu mən sizə desəm, elə bilirəm ki, özümü utanç kimi bilirəm, elə bilirəm, deyirsən, bu, bilirsiniz nə mənada, mən o mənada yox, şəxsiyyətimə toxunan mənada yox. Serona o hadisəni mən yaşamışam. Prost deyirəm, deyərsiniz, sizə fantaziya kimi gələr. Siz elə başa düşərsiniz ki, bəzən mən özümə də and olsun Allah, o fantaziya kimi gələr. Deyirəm, Allah, mən həqiqətən, mən onun gözünü gördüm. Fantaziya kimi gələn nədir? Bax, mən xıxtəmlən bir lapatka sapı kimi bir şey vardı. Onunla tutub qaldırmışdı yerdən, əyaqlarımı qatlayıb kətirib arxada əlimə bağlamışdı. Əllərim aslandan sonra 2-3 dəfə. Elə bax, mən telefon polivoy şunurla bağlamışlar. Polivoy şunurla bağladılar axırda. Ondan sonra ayağım qatdanıqlı idi də. Mən o tutub belə boğazımdan sinəsinə qaldıranda ayağım yerə dəymirdi. Orada 2-3 dəfə huşum getdi mənim, elə döyüldükcə. Onu qaldıranda gördü ki, nəfəsim kəsildi. Qulağım zəif səslə eşidirdi ki, obrisi deyir ki, öldü burax, öldü burax, öldü burax. Düşən kimi yerə. Şilankla təzdən deyirdi ki, sən afyorluq eləmə deyir, sən deyir, yalandan özünü ölüyə qoysan. Gətirdilər mən, sonra kəlbətindən dırnağımız adını tutandan sonra ən qansız, ən müsəlman qanına, müsəlman irqinə, şəxsiyyətinə yaraşmayan bir şey deyim sizə, yaşıl pərdə vardı. Yaşıl pərdəni belə qaldırdı, nasıl qanı çəkdilər yerdən, yerdə Rusun vaxtından balaca metlaqlar var, hamam metlaqlar, bax ondan idi. Nasılqanı sürütlədilər, gətirdilər, gözüm bağlı idi onda. Gözümü həmən vaxt açdılar, dedilər, sən meyitdən qorxsan mı? Meyit görürsən mi sən? Meyit görürsən mi? Bax, bu dəqiqə ölən adamların qəbrinin şəkilinə baxsam, ya da ki, o ölənlərin hasınsa şəkilini görsətlər, mən deyərəm, bu hası olan idi. Gətirdi, mən gözümü açdılar, üzümdən tutub meyidin üzünə birləşdirəndə, həqiqətən mən onda işin için bilmirdim deyə. Elə bilirdim ki, bu adam elə qüvvətdən xaindir, öldürüblər də. Ona, Allah rəhmət eləsin həmən oğluna qəni-qəni. Ona da bir az qınaq kimi baxırdım ki, sən nə verilibsən ki, səni öldürürsünlər, tamam? Dedim, bunu o zeyliyim də. Yəni, qıvrıldım orada belə, çəkdim başımdan. Mən meydi ora yəsiz birini, bir dənəsini gördüm, uzun qara olandı, qıvrım kimi saçı vardı, alnı bir az belə açıq idi. Qarayanız canlı uzun olandı. İndi bilmirəm, meyid... Neçə gün orada qalıb şif canlı görsənirdi, yoxsa elə həqiqətən canlı olandı. İyi zarı gəlirdi? Yox, iyi, o qədər yox idi. Belə meyit, yəni meyit mən çox hamız görmüşdə, yəni belə təzə meyit kimi iyi vardı, yəni belə qoxmuş iyi kimi iyi döyüldü. Elə təzdən bağladılar mənə, oxşum, axırda dedilər ki, sən aparıb qardaşından üzləşirəyik. Ki, bəs sən qardaşın bunları eləyib, sən anda boynunamsan, sən qardaşınla bir yerdə olsan, indi bilmirəm, qardaşım özü orada yalandan işgəncələrə məruz qalandan sonra can şirin şeydir. Mən döyüldüksə, mən demirəm orada mən elə dözümlüydüm, mən heç nə boynmalım. Yox, elə oğlanlar vardı orada hökumətin ali zabitləri, ali rütbəli zabitləri idi. Ali mayordan yuxarı, mayor rütbəli. Sən qardaşının üzləşməyə.
Bəli, apardılar məni özləşdirməyə. Qardaşımın mən orada hiss elədim ki, gəldik yanına, qardaşıma dedilər ki, sən Erməniyə əsgər aparıbsanmı? Gördüm ki, qardaşım orada yox sözünü bəlkə bir 3-4 saniyə demək istəyir, deyə bilmək. Bax, belə qaldı. Elə oldu mə qardaş, bax, belədir. Bax, yox sözün qorxusundan bu adam deyə bilmirdi. Mən də qardaşıyam, bunların yanında yalanan danışıb. Nə deyib qardaşım? Görmürdüm mən onu. Gözümü bağlı qaldırmışlar. Mənim pilləkəndən kötüyü nətər qaldırırlar. Bax, elə qaldırırlar, tullurdular. Bir iki pilləkən dığırıram, düşürdüm təzədən. Bax, mən İkinci mərtəbəyə helə qaldırırdılar. Qardaşımın nə oldu? Qaldırdılar, ora oşum qardaşıma helə sual verəndə, o yox deyəndə qardaşım təzən, bilirsiniz, birinci adam döyəndə adam az ağrıyır. Döyülən yerə bir də döyəndə adam ona dözmək bir az çətindir. 2-3 dənə vuran kimi dedilər, aparmışsan, dedi, hə, aparmışam. Mən dedim, hə, qardaş, sən oğlun, axırıncı oğlun 2 aydan sonra əskəriyə gedəcək. Demə, sən əskər, nətər əskər aparı verməniyə verə bilərsən. Gördüm ki, can bunu döyür də, bu dözə bilmir. Döydükcə deyir. Dedilər ki, bax gözümün, bəli, gözümün şahidi, gözümün yox, gözümü görmürdü. Fakt bunun şahidiyəm, onu orada boynuna döyüb-döyüb qoymuşlar ki, 11 dənə Erməniyə əskər aparır. Bunun əskəri yoxdur, bunun özü əskərdir. Kimin əskəri? Əskər yəsi kimdir bəl? Mən kimin əskərini aparıram Erməniyə? Əskərinlə maraqlanan yoxdur. Oxşun dedilər, neçə dənə, 11 dənə eləmə əskər aparırsan Erməniyə? Bu dedi, hə. Təzdən 3-4 dənə vurandan sonra dedi, yox, bəlkə 17-dir, bəlkə, hə, bax, belə sual verdi, Allahın olsun. Elə vermədim mi? Dedi, bəlkə 17 dənə idi, döydü, dedi, hə, 17 dənə. Bax, bu nə cür araşdırmaqdır bu? Qardaşımdan başqa kim var idi? Qardaşımdan başqa orada bir kəşfiyyatçı idi, kim idi, var idisə, onun başına nə bağlamışlar, bilmirəm. Orada əziyyət çəkirdi, onu danışdırırdılar belə. Söhbət edirdi, gör ki, bunu da kimdənsə üzləşdirməyə gətirdilər, bu da nə var, gör, danışır. Orada yadına gəlir müəllim, deyirdi ki, şeydir, bu başımdakı nədirsə, bunu açın, qoy, mən danışım da, onsuz da sərbəst danışıram, bunu açın da, buna dözə bilmirəm mən. Bilmirəm onun başına nə bağlamışlarsa, ya tok olardımı, ya başına nə keçirdiklərsə, torba o bətə əziyyət verərsə, o yalan verməz torba, o başqa nə isə, onun başına bağlamışlar, deyir, bu başımdakı mən çox incirdi, bunu açın, qoy, danışım mən. Kəşfiyyat tağım komandirdi, onun adı familiyası yadımda qalmıyor. Elmar Rənzi adından onu vaxt danışdırdılar, ya onların nəsə Elmarla üzləşmələri zadlar olmalı idi, onlar ya bir liniyanın şeyləri idilər də. Sonra nə oldu orada? Oşum, orada mən qardaşımı orada təqqir elədilər. Oğlunu çağırdılar oraya, pısaq verdilər ki, ala dədən başın kəs. Ondan sonra, indi bilmirəm, özləri etiraf edib, sizin verilişdə çox danışıblar onu, mən qardaşımı oğlundan qardaşımı qabaq-qabağa qovdular, o nə hadisə olub. Onu mən dilimə gətirmək istəmirəm, Serna, siz onun şahidisiniz. Onu sadəcə mənə əqdəmə sıxışdırmıram, deyəmək. Turab bəy, mən bir şey sizləm, xarş edəm, bir dəyilmiş bir şeyləm. Deməli, Turab bəy, mən sizdən bir dənə şey xarş edəcəm. Təbii ki, qardaşım da, qardaşım oğulda artıq bu məsələləri onlarla əlaqədər olan təhqiqəmiz hərəkətlər hamısını danışıblar. Sənin yanında oldu, qardaşın oğlu, bir də kim olubdur sizin yanınızda, qohumlarınızdan? Bacım oğlu. Bacım oğlu da oldu. O da nə baş verdi? Qısa xahiş edəm, onu təsvir edin. Çünki siz danışırsınız, mən isə edirəm ki, siz ətrafı başa sala bilirsiniz. O, orada nə baş verdi? Deyirsən, sən dilinə gətirmək istəmirsən. Orada bax, bu qohumlarınla bağlı, qardaşın oğlu, bacım oğlu ilə bağlı nə baş verdi orada? Qoy özümdən birinci danışım, mən, bax, bu baş barmağının dırnağını çıxartmışlar. Hamısında hiss olunur. Kameraya göstər. Bax, bu baş barmağının dırnağını, türməyə də getmişdim, türmədəkilər də bunu görmüşdü. Yanımdakilər hamı görmüşdü. Mən orada cəmat üçün bir dəfə döyülmək vardı, mənim üçün iki dəfə döyülmək vardı. Mən bir dəfə üstümdə döyürdülər, özümə görə döyürdülər, nəyəsə boynum alam. Sən nə deyirdin? Bir dəfə, mənə deyirdilər ki, sən, ofşun, qardaşın gəlib bura Erməniyə işləyirsə, sən xidmətə başlayan günlərin bunu sən gətiribsən bura, sən qurubsan bu şəbəkəni, sən idarə edirsən. Yəni, axır, ölənə qədər döyürlər ki, yəni bunu boynuna al ki, bu belədir. Deyirəm, ay, kişin oğlu, sizin heç qeyrətiniz çatmaz, mən 19 il ölkəmə xidmət eləmişəm, canını vermişəm. Aydındır, dırnağını çəkir. Bax, kəlbətini gətirdilər, özü deyə-deyə gətirdilər ki, qorxam ona görə, ona qədər bəlkə boynuma alam. Bax, bu dırnağımı çıxartdılar, bu dırnağımı çıxartdılar, hissini görərsiniz bu barmaqlarda.
Bunu da çıxardanda yarısından qırılmışdı, çıxmamışdı. Düz ortadan yuxarı qırılmışdı. Ondan sonra qardaşımı qaldırdılar. Qardaşımın yanına qaldırdılar bizi. Qardaşımın oğlunu orada döydükcə deyirdilər, sənin atan bax bunları eləyib də, bunları eləyib, bunları eləyib. Yəni Erməniyə əskər aparıb. Ticas satıb Erməniyə. Ticas belə bir şeydir ki, onu Erməniyə satmaq üçün briqadadan briqada gəlməlidir ona. 15 tonluq qurum mən sizin efirdə bir dəfə danışmışam. Onu satmaq, onu ağılsız adama deyərsən, ağılsız adama qulağı asar ki, mən Ticas satmışam, sən ona də inanarsan. Ticas tankı, tankda İsraildən alınma gecə görməcə hazırdır. Tankdan bahadır. Onu söhmək üçün tankın baş nəyəsini çıxartmaq lazımdır. Baş nəyəsini götürüb qoymaq lazımdır qırağa, sonra çıxartmaq bunun lazımdır. Bu savadsız adamları gətirmişlər araşdırmaya, döyüb soruşur, döyüb soruşur. Mən deyirəm, deyir, tankda ən bahalı cihaz nədir? Deyir, Ticas. Deyir, neçəsini satırsan erməni? Deyir, döyür, rəqəm deməlisən. Deyir, birini. Təzdən döyür, bəlkə ikisini. Deyir, ikisini. Tə bu şuur kəsmir ki, ya, bu Ticası nətər sata bilər? Ya Ticas MTO rəisi də var, BT xidmət rəisi də var. Bunlar hamısı bilir ki, hərbi istəyə neçə dənə Ticas alınıb gəlinibdir. Geçsin, komissiya tərtib eləsin 5 nəfər. Gedin, tanklara qoyulan Ticasları yoxlayın, görün, yerindədir, yerindədir. Aynen. Gəlib bunlar, o saat, bunun yalandan yerə xalqın balasını öldürməyin nə mənası var idi? Bəli. Şikancəyəndən danış. Bəli, o, o şimdi qaldırdılar mənə elə odun kötüyü kimi bax, qaldıra, turluya turluya qaldırdılar ikinci mənə. Kim macaniyarı qucağını alıb qaldıracaq? Əyax yox, qatdiflər, bağlıqlar. Gətirdilər bu yana, qardaşımı elə soruşdular, qardaşım bizim yanımızda biraz o dediklərinin çətinlik çəkməsədir. Bir dəfə ondan qabaq aparıblar, döyüb-döyüb bu önünə qoyandan sonra aparıblar ki, izahat versin, prokuroru... Müstəntiqi haradasa bilib ki, insan balasıdır. Deyib ki, mən bunları eləməmişəm də. Bunu mən döyüb boynuma qovdular. Müstəntiq təzdən qaytarır dala ki, bunu təzdən presə qaytarın. Bu gəlib burada boynuna almır. Hələ da onlar haram. Yox, mən öz korpusumuzun da müstəntiqlərindən tanıyırdım orada. Gördüm, onlardan da var idi. Ofşun, qardaşım elə bizi də görəndən sonra dediklərini... Məcburiyyət qarşısında danışdığı üçün boynunu almaq istəyəndə ki, bunu mən yalandan demişəm, bunu təkrar bir də döydülər. Döydülər, ondan sonra qardaşımın oğluna dedilər ki, ala, bıçaq çıxartdılar, and olsun Allah, onların kəşfiyyatçıdırlar, bıçaqları orudur. Çıxartdılar, dedilər ki, ala, dədəyin başını kəs. Və bəlkə də kəsərdə o uşaq, and olsun Allah. O qədər uşağı psixi, mənəvi, fiziki təsir eləmişdilər ki, kəsərdilər. Çox verdi ki, ala, dedi, ala, o uşaq da aşağı baxdı, uşaq da onun adamı baş kəsən vaxtıdır. Bəli. Aşağı baxdı, yuxarı baxdı, amma bəyət də dedim, mən onu gətirməyəcəm dilinə. Onun yəqin ki, qardaşım gülür, qardaşım oğlu öz deyər. O atanla balanı o cür qarşıya qoydular. Ata dayanmış halda, onun övladıdır, o. O, nə tər deyim, o yenə də o övladdır, gör... Yadlardan onları görübsə, öz evladı onun başına oynaşsa da bəlkə də heç bir valideyn ondan inciməz. Sən o başına sildiyinə bunu darramaq məsələsindəyirsən. Bəli. Necə məcbur edəcək? Dedilər ki, atan bunları eləyib, bunları eləyib, bunları eləyib. Dör, atası da döyüldükdən tam şirin şeydir. Bilsən, and olsun bizi yaradan Allaha, onların hər hansı birini mənə versəydilər, mən 5 dəqiqəyə onları elə danışdırardım, onlar deyirdi ki, mən öz həyat yoldaşımı hər gün Erməniyə aparış gətirirdim. 5 dəqiqəyə onların ağzından o sözü çıxardardım mən. Mən onlara elə işgəncə verərdim, deyərdilər, hər gecə gətirib anamın yanına bir dənə erməni sardım. Mən də onları elə bilərdim onu. And olsun Allah, 5 dəqiqə onları elə danışdıra bilərdim. Onlar bizi elə danışdırandan sonra bizi kimi adamları, mən danışmamışım. Mən yenə deyirəm, ora bir sözlə gedib, bir sözlə gəlmişəm ki, kişinin oğlu, mənə heç nədən xəbərim yoxdur. Amma onlar bizi danışdırandan sonra bizim... İçimizdə olan adamlar heyrə boynlarına alandan sonra papaq atıb, ura deyirdilər ki, ya, mən birini danışdırdım. Fəxr edirdilər onunla. Hər hansı bir, bilsən, dünyanın ən ağır cəzasını verir adamı danışdırır, ki, kim danışmaz heyrə? Qeyrətinə nələ deyirəm, mən onların hər hansı biri, hansı özündən deyən olan olsa o döyənlərin, mən 5 dəqiqə onları danışdırardım, 5 dəqiqə. Aydın, Dana, o boyda cəmiyyətin içində, 1000 nəfərin içində deyirəm, mənim dədəm bunu eləksə, o mənim nə dədədə, ondan dədədə. Hayır, yəni, təxminən nə qədər adam olardı orada? Ora belə olurdu. O, bax, Narkuşavanda yığıb aparanda 3 idi, 4 idi maz. Dalına pres elədilər, doldurdular, apardılar. Narkuşavandan Ningəçevirə. Amma Narkuşavana o demək deyildi, gedənlərin hamısını orada dayandırmışlar.
Ora gedirdilər, orada biraz bu, məsəl üçün Allah verdiyi Elmar Zad yox idi, onlar məndən 3-4 gün qabaq, 5 gün qabaq getmişdilər. Orada yanandan boynuna alanları ucu oradan aparırlar Bakıya, nə mara ucu araşdırmalar aparırlar. Sonra məntəqənin yerini dəyişəndə cəza çəkmə məntəqəsinin. Cəza yox, işgəncə çəkmə. Onun yerini nətər danışmışdılar. Elə bil, bir gün gələn adam deyir ki, yalandan dövdülər. Bu deyir ki, biz buranın yerini erməniyə satmışıq, buranı erməni vuracaq. Bunlar öz qorxularından götürdülər, bunun yerini adatlar apardılar Stans Mingəçevirə. Stans Mingəçevirə biz ya 4 olardı, ya 3 olardı maz. 3 mostlu mazlar. Onun dalını doldurdular elə. Apardılar, hərəsində də starşı kuza. Apardılar biz ora. Orada belə idi də, yəni gəlib hansı ki boynuna alan adamları orada saxlamırdılar. Apardılar, dolurdu, hissə-hissə gəlirdi. Bir qazəlüş kimi maşın var, tutqalı, dəmir tutqalı. Bir ondan apardılar. Amma DTX gəlib özü şey kimi, qazel kimi varonok maşın vardı. Onunla apardı. Yəni bir ucudan daşıyıb apardılar. Orada kompakt hamını, o 1700 nəfəri saxlamırdılar. Harada biz dayandığımız yerdə olurdu, biz görsən 400 nəfər. Elə 200 dənə əsgəri, 200 neçə dənə əsgəri mindirdilər maşına, həmin korpusdan perevoz elədilər Bakı korpusuna. Oradan götürdülər. Bir Murad bəy, sizin bir neçə gün işkəncə altında qaldınız? Mən may ayının 7-si günü getmişəm ora. İyun ayının 21-i oradan çıxmışam. Gəlmişəm, cəmatı hərbi hissələrə aparan vaxt. Mən yaralarım çox idi. Demirəm, dırnaqlarım yox idi. Heç dırnaq yerinə gəlməmişdi. Mən hərbi hissədən 2 dənə əsgəri yalandan gətirdilər. Volt olub getmiş əsgərləri. Adından raport yazmışdılar ki, bunları döymüşəm. Hərəsində bir şillə vurmuşam. Mən sanksiya verib göndərdilər Gəncə türməsinə. Getdim Gəncə, nədir, yaralarım sağalsın, həm də qardaşımı buraxmamışdılar oradan. Qardaşım şübhəli kimi biraz onlar araşdırmada idi, onların əlində idi deyə, mən də buraxmamışdılar ki, hələ göy kimi nəsə çıxa bilər. Nədə iddiam edirlər sən? Heç nədə, bir dənə iddiam onda olmuşdu ki, məhkumluğum da sanksiya ona görə vermişdilər ki, 2 dənə volt olub getmiş əsgərə, göy hərəsinə bir şillə vurmuş. Amma məsələ əsas bu tərtər. Məsələ buydu, bəli, mən oradan göndərmişdilər. Orada olduğum müddətdə yalandan burada əsgərlərdən almışdılar. Tura bəy, sən qardaşını gətirib yanında o üzləşdirəndə, qardaşın sən nəyi məcbur edirlər? Dedilər ki, qardaşın nəyi neyibdir? Yəni, sənin üzrünə qoyanda qardaşına nəyi qardaşım dedilər ki, 11 dənə əsgər göyə erməni yaparım. Sənlə bağlı, sənlə bağlı. Mənlə bağlı heç nə, qardaşım orada olar desə də, amma nə deyir məsələn, o işgəncə altında nə deyir, nə deyirdilər buna ki, qardaş, sənin barəmdə qardaşım nə deyir? Mən barəmdə elə onu deyirəm, heç nə. Qardaşım desə də ki, yalandan boynuna alsa da ki, mən tankın mərmisini satmışam, tankın salarkasını erməniyə satmışam, əskər aparıb erməniyə satmışam, ticas satmışam erməniyə, elektrospusk var. PKT-nin, onları satmayacağım, amma mənim barəmdə heç nə deməmişdi ki, qardaşım da mənlə getmişdi, ya qardaşım bundan xəbəri var idi, ya qardaşım görmüşdümü, yəni belə bir ifadə verməmişdi. Aydın, səni haradan boşladılar, necə oldu sənə? Mən boşlamadılar, oradan hamını bıraxan vaxt, hərbi sizə gətirən vaxt, mən yaralarıma görə mənə apardılar, göndərdilər sanksiyadan türməyə. 4 ay sanksiya verdilər mənə ki, yəqin ki, mənə tutası döyürlər, bunun əsgər vurmanla, 333-dü, 331-di, nədir, bax bu maddənə. Getdim orada da, amma prokuror vardı orada, o görürdü ki, mən haqsız yerəyəm, mənə belə yazığı gələn kimi durub baxırdı, onun adını fikirləşib deyərəm sizə. Gəl, dedi ki, 4 aya imza atandan sonra sanksiya, mən müstəntiqim də, uşaq, heç mən onu müstəntiq gözündə axıra qədər görə bilmədim də, elə ona da biraz köntəyə cavab verdim deyə. Valla, keçmiş gündür, yadımda deyil, cavan uşaq idi, müstəntiq deyildi, praktikant idi o. Praktikant idi, belə uşaq sifətli bir oğlan idi. Ona da axıra qədər dedim, dedim, mən 21 gündür, bir ay 21 gündür, dedim, mən dilim qabar olub, dəmin, bala deməkdən. Heç nədən mən bu əzətləri çəymişəm, mən araşdırma görmüşəm də, bıraq gedim evimə, bin balalarımıza görüm, sabah gəl araşdırmanı elə də. Gəlində xəbərlər yox. Xeyr, heç kim. Var, bilirlər, hamı bilir ki, haradayıq, başımıza nə işlər gəlir.
nətərdir. Amma daha indi xəbərlər yoxdur ki, məni oradan buraxan vaxt göndərirlər türməyə. Qardaşım Bakıdadır. Sən necə oldu sən azad edərlər? Mən ora gedəndən sonra hər şeyim hərbi polis gəldi, məni götürdü, Nivanan gətirdi tərtərə. Bu bizlə orada olan şəxsiyyəti hərbi hissələrinə aparan günü məni təkcənə götürdü, gətirdi tərtərə. Tərtərdə prokuraturaya, prokuraturada izahat aldı. Bir şərəfsiz yədə vardı orada müstəntiq. O da gəldi, hırıldı, yəni, sənin qardaşın, sən Kərimovun qardaşın, eləm, dedim, hə, sənin qardaşın görsən nə şərəfsizliklər elə, dedim, onların heç asını eləməyib bu. Sən onun üzünü yüksən, eləm, nə, mənim üzümə biraz zorlu, onlar səlahiyyətli adamlar, mənim də bu dəqiqə ən əsik gözdə görürdülər ki, gör, mən nəçiyəm burada da. Yanlıq sakit durdum orada ki, bunlara mən nə subut eləyə bilərəm də burada. Elə sonra çıxdı çölə. Onlar mənə elə sanksiya verdilər, apardı hakim yanına. Hakim onda mənə dedi ki, sən qol çəkəndən sonra dedi ki, ailəlisən, uşağım var, dedim, mən 5 dənə uşağım var. Dedi, mən nə demirdim bunu, sən yazmayardım, göndərərdim, araşdırma belə gedərdik. Onu vid elədi, bəlkə də canı yanırdı, yazıq mən. Bax, elə mən göndərdilər. Hakim kim idi? Bəli. Hakim kim idi? Hakim həmən vaxt. Mənim mərkəməm olan vaxt onlar şey oldular. 5 illəri bitdilərdi ya, o hakimlikdən çıxdı, Naxçıvanlı idi. Adı yadımdadır, fikirləşsəm tapa bilərəm. Bəs Tura bəy, səni sanksiya verdilər, getdin, sonra məhkəmə... Elmarla bir ay türmədə bir yerdə oldum. Allah verdi Elmarla türmədə bir elə mən türməyə... Bir ay gəldim, bir gün gəldim, qaldım tərtərdə, kepecədə, oradan sabahsı günü etab elədilər, getdim Gəncəyə. Gəncədə elə mən gedən günü Elmar da gəlmişdi. Sonra Elmarla gəldik, elə 20-ci kamerada bir ay bir yerdə olduq. Ondan sonra mən çıxdım oradan, gəldim ev həbsinə. Ev həbsinə deyilə zaminə çıxdım. Ondan sonra noyabr ayının 29-u mənim mərkəməm oldu. Gəldim işə. Mənim mərkəmə 300 manat pul cərməsi, bir ildə sınaq müddəti cəzası tətbiq elədilər. Gəldim, mart ayının axırları idi, xidmət edirdim. Xidmətə qayıtdı? Bəli, xidmət edirdim. Kadrlar rəisi gəldi, gedi qərargah rəisinin yanına, taborun qərargah rəisinin yanına. Sonra getdi otağına çıxıb gedəndə, dedi ki, Kərimov, səni çağıracam, gələrsən yanına. İlə bir 10 dəqiqədən sonra əsgər göndərdi, çaparı, getdim. Mən A4 vərəqində izahat görsətdi ki, izahat və raport görsətdi ki, bəs bunları səndən yazıblar, sən barədə bunu araşdırmaya getməlidir. Nədir? Deməli, mənə tağım komandirin mavim vermişdilər bu hadisələrdən qaydandan sonra. Tağım komandirin vəzifə borcunu yazıblar ora, silah texnikaya qulluq eləməlidir, şəxsiyyətin qayğısına qalmalıdır, nə eləməlidir, yerinə yetirməlidir. Bunların hamısının axırını yazıb ki, yerinə yetirmir. Vəzifə borcumun tam tərsinəsini yazıblar. Nəticəm oldu? Gəldim mən, dedim, bunu kim yazıbdır? Dedim, get tabordan sorusun, əvim oldu. Gəldim tabor komandiri yanına, dedim, iki gündə onunla qabaq. Tabor komandiri mənə sıranın qabağına çıxartmışdı, demişdi ki, mən istəyirəm ki, mənə taborumdakı gizirlərin hamısı gizir Kərimov kimi olsun. Gəldim tabor komandirin yanına, dedim, komandir, bəs bunu mən iki gün bundan qabaq sıranın qabağında belə deyirsiniz, bəs bu nə raportu da yazıbsınız ora? Dedim, nə raport, mənim xəbərim yoxdur. Gəldim qərargah rəisinin yanına, o da dedi, mənim xəbərim yoxdur, get bölük komandirindən sor. Bölük komandirin yanına gəldim, deyir ki, Kərimov, mən eləcə ona qol çəkmişəm. Dedim, sən mənə deməmiş, nə görə qol çəkirsən, dərə bunu? Sən bunu kim Bəli, yox, hələ o adına eləmədilər. Gözlədim, komandir, hərbistə komandiri yox idi orada. İcazə almışdı, zərri hadisənin əlaqədər olaraq haqısı getmişdi. Dedim, qoy gəlsin komandirin yanına girim, deyim ki, bu nə məsələdir, hə? Komandir də mənim kombatım olmuşdu əvvəllər, bir yerdə xidmət eləmişdi. Fikrət Abdullah. Fikrət Abdullah, bunlar hamısı aydındır, Turab bəy, üzr istəyirəm, yəni bu... Yox. Yox, mən konkret axırda məqsədi deyim. Gəldim, dedim, bəli, gəldim komandir yanına, dedim ki, Kərimov,
Bu raporta qalsa bunu araşdırmaya göndərməliyəm. Araşdırmada sənin başına qoyun açacaqlar. Təzə işdən qurtarıbsan. Gəl sənin 2 dənə məhkumluğun var. Bununla volt eləyim, çıx get. Dedim, ay komandir, xidmət eləmək mümkün. Dedi, Kərimov, məhkumluqla səni təxris eləyim, bu raportu tutuluyum qırağa. Bu raport versəm araşdırmaya getməlidir. Sənə incidəcəklər. Çıx get. Mən də ilan vurmuş adamı alaçatıdan da qorxur. Bunlara nə var? Bunlar adam başına hər oyun açar. Hə. Dedim, elə nə tər eləyəcən elə. Özüm də məzuniyyətə raport yazdım, 20 günlük çıxdım, gəldim. Onlar da mənim sənətimi elə hazırladılar, göndərdilər voltu. Bu beqriyyətlərə mən 19 il 6 ay xidmət eləmişəm. 19 il 6 ay, bax, hamısı da mənim xidmətimin 1 ilim 3 il, 1 ilim 2 il. Mən bunu Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycan millətinə eləmişəm. Kimin üçün eləmişəm bu xidməti? Mən 38 yaşımda 19 il yarım xidmətim vardı. 38 yaşımda 19 il yarım xidmətim vardı mənim. Kimdən ötər elədim? Mən axırda bundan ötər. Sabah mən birinlə bərk dirəşə sinələşə bilmirəm. Qadif deyir ki, sən vətən xanını döldün, sən niyə aparırlar sən? Bunun nə ilə bərpa? Bəli, bunun nə ilə bərpa eləmək olar ki? Bir də Turan bəy, bu sənin o üzünə dayanan, Turan, sənin əleyhinə ifadə edən əsgərləri sonra sən gördün. Onlar mənim məhkəməmə bir 5 dəfə məhkəmə qurulandan sonra bir təhər gətirdilər. Onlar elə mənimlə bir bölmədə xidmət edən əsgərlərdir. Heç onların özünün də yadına gəlmirdi, mənim də yadıma gəlmir. Biri deyir ki, mənə əlinin dalından burama belə vurmuşdu. Biri də deyir ki, onlar bilirsiniz, bir mənimlə bir bölmədə onlar xidmət edən... Onlar tərxis olunub getmişdilər. Bəli. Onlar gedib evlərinə. Bəli, evdən gətirmişdilər onları. Mən orada olduğum müddətdə zampat briqadana mənim bölməmdə bir gizir vardı. Bölmə komandiri yox idi, onu bölmə komandiri əvəz qoymuşdular. Onlar əsgərləri axtarıb tapıb demişlər ki, o vaxt sənin beləsindən vurmuşdu. Gəl izahat ver, o vətən xaindir. Bu da getsin onun işinin üstünə, qoy işə ağırlaşsın. O uşaqları sən tapıb sonra görə bildiyin? Bəli, məhkəmədə gəlmişlər. Onlar gəldilər, mənlə öpüşüb görüşdülər də, üzr də istədilər ki, starşına, and olsun Allaha, biz mənlə xəcalət çəkirdilər onları görüşməyə. Dedilər ki, bizi bunlar məcbur elədi, bizi sizi belə tanıtdılar, bizdən məcbur izahat aldılar ki, izahat verin, qoy belə olsun. Kim yəni onun? Bir bölmə komandiri əvəz qalan Gizir Məmmədov Ravil var idi. Gizir qalmışdı. Ravil Məmmədov. Bəli, bir də bir də Zampat briqada var idi. O kim idi? Elnur familiyası yazılan çıxıb. Deməli Ravil Məmmədov, Ravildir, Ravil. Ravil. Bərdədə qalır, Ağdamlı dağdan qaşqındır. Ravil Məmmədov, bir də Elnur idi familiyası. Əsgərləri məcbur edib ki, izahat verir. Əsgər çağırıb deyiblər ki, gəlin bunun əleyhinə ki, göstərən onlar döyübsən. Bəli. Nə idi o əsgərlərin adları? Vallahi yadına, belə sorusub bilə bilərəm. Sən ümumiyyətlə məhkəmə sənədin zadın var, özünlə hökümün başqa? Var, elə onları ciddi baxmamışam, elə tullamışam, evə zadı ola bilsin ki, olar. Heç nə ona baxar, nədir? Oldu, Turab bəy, buyurun, tələbiniz, müraciətiniz. Tələbim, müraciətim budur ki, mən bəx sizə dedim, birincisi, mən heç özümün başıma gəlməsin. Hər hansı bir insanın başına gəlsə bu hadisə, mən ona da yanaram. Sən get, heç öz millətimdən olmasın, qeyri dövlətin, qeyri sakin olsun, vətəndaş olsun. Görərəm ki, bu adam gedib uşaq yaşından, 18 yaşından 38 yaşına qədər dövlət üçün xidmət edib. And olsun Allaha elə gün olub, mən inək əyağının izindən su içmişəm, kişim olub. İnək əyağının izindən yağış su içmişəm mən. Mən o zulümları səymişəm. Bir günüm, üç gün, üç gün salıb, iki gün salıb. 41 il, 10 ay mənim liqodla xidmətim var. Bu boyda işi görəndən sonra adamı aparıb yaşadığı yerdə, dövlətində, rayonunda əsildib, baş aşağı edib, el içində təhqir elib çıxardıb, buraxıb yola salarlarmı? Sən get, bundan sonra nətər yaşıysan yaşa, sənin talihin bizim üçün maraqlıdır. Bunu qanan, düşünən bir orqan, ya bir insan, ya səlahiyyəti çatan adam varsa, vicdan çatsın bunu həll eləsin, da nə? Buna bir işıqlı yol açsın, da. Mən, əgər o səlahiyyət mənim əlimdə varsa, ölkəmin ən aciz insanı olsun, onun başına, mənim başıma gələn hadisə gəlsə, mən qeyrətim yol verməz ona gedəm sakit qıraqdan baxam.
Gedərəm mən onun nə ən bahasına olursa həll edərəm. Mənim bu dəqiq oğlum əskərlikdədir. Heç mən qıymıram bu dəqiq onu. Hansı kimə xidmət edir o bu dəqiq? 19 il yarım dədəsi xidmət edəndən sonra dədəsinə bu qiyməti verən insanlara xidmət edir o. Açıq danışaq da, mən olmayım kim olursun mən yerimə. Qoymaz andosun Allaha bir bəhanə ilə yayındırardı bu yoldan oğlun. Kimə xidmət eləyirsə, nəsən? 19 il yarım mən xidmət elədim, nə gördüm? Nə verdilər mənə? Nə qardılar əvəzində? Təhqir elədilər, el içində alçaltdılar. Mən ustalıq bazarmıram, fəhləlik bazarmıram. Aparım, gedim indi bu uşağı nə ilə saxlayım mən? 5 uşağım var, 6 aydan ötəri mən. Bunların özü də belə də, hamı da danışır bunu, el içində də danışırlar. Bunların belə bir politikası da var. Pensiya müddətinə çatmış adamları özləri qəsdən məhv edirlər ki, bu 40 yaşından sonra yev ömür boyu pensiya alacaq. Buna nə verirəm bu pulu? Qoy bundan məhrum eləyim bunu. Bu nə anlayışdır? Nə, hansı, bu, haradır bura? Nə qurumdur, nə dövlətdir, nə idarəçilikdir bu? Və mən nədən ötəri bu boyda xidmət elədim? Mənim ailəm, uşağım hamısı mənlə bərabər vayən oldu. İt uluyan yerlərdə, oralar haraydınız? Füzulin düzləri, Ağdamın düzləri, mənlə bərabər mənə aləm də vayənli olmuşdu. Nə hörmət qoydular bana? Buna bir vicdanı iti olan, müsəlman qana axan, bir mənəviyyatı, həqiqətən insan mənəviyyatına yaxın olan bir adam yoxdur mu ki, bu rəhbərin başındakı bu cəmatın haqqını bərpa eləyim də mən? Nəsər olur bu? Bu dövlətə nəyə görə nifrət qazandırırsınız ki, 1700 neçə nəfər biz iş, mən hər ən 2 dənə uşağı varmı? Vur 1703-ə. Hər ən bir yoldaşı varmı? Hər ən bir yoldaşı varmı? Hər ən bir atası, bir anası varmı? Heç olmasa bunu 7-yə vur gör, nə qədər edir? Bu boyda insanın dövlətə nifrəti oyananda dövlətin harası sağlam qalır? Mən sizdən xahiş edirəm, bunu bu qaydada aparmayın. Elan verin, bax bu işgəncə çəkən adamlar yığışsın hansısa bir idarənin mi, hansısa bir müəssisənin mi, ya hansısa bir meydançıya mı yığışsın, heç kimlə çörək yeməsin. Mən şəxsən anda olsun Allah, orada öldüyüm günə qədər nə çörək yemərəm, nə su içmərəm. Dur adam orada, nə tər o xarabada 13 gün mənə işinə yemədim. 13 gün. Duraram orada, gəl bu problemi həll eləyənə qədər, bax o 1700 neçə nəfər dursun. Yəqin ki, 11 qoxum qardaşı da gəlb, 11 böyrünə sıxılacaq. Ya dursun orada, elan eləsinlər. Ya aclıq mı, ya gizlik mi, ya başqaraflıq mı? Bir şey elan eləsinlər. Əgər mən özümə elə deyirəm, nə başqaraflıq, nə gizlik. Əslində, haqqımızı tələb edirik. Bunlar belə deyil də, haqqını tələb edənə elə deyilir. Aydın. Haqqımızı bərpa eləyənə qədər komalayın bu milləti yığın, elan edin komalaşaq ara. Hara deyirsiniz ora? Aydındır, Turab bəy, aydındır. Səbir olun inşallah. Yəqin ki, o tədbirlərin hamısı da həyata keçirilər ki, Allah böyükdür, Allah görür. İnşallah mən tam əminəm ki, yəni bax bizim bu araşdırmamızın nəticəsində birincisi Allah yardımçımız olacaq. Ondan sonra da biz bax bu işi yəni ki, bir obyektiv yekunla sonuçlandıracağıq və sizin də haqqınız, hüququnuz bərpa olunacaq. Sağ ol, qardaşım. Allah razı olsun. Sağ ol, sağ ol.